Salam, hər vaxtınız xeyir olsun. Deməli bu videoda belə bir maraqlı sualın izahına baxırıq. Bizə deyir ki, x üstü 5 çıxılsın 1 bərabərdir 0. Tənliyini həll edin. Lakin amma deyir ki, x fərqlidir 1-dən. X fərqli 1 olduqda bu tənliyi həll edin. İndi əgər x fərqli 1 olmasaydı bizdə, biz bunu rahatlıqla həll edə bilərdik. Yazardıq ki, x üstü 5, 1-i keçirdərdik sağ tərəfə bərabər olardı 1-ə. X da buradan bərabər olardı 5-ci dərəcədən kök altda 1. Bu deyilərdi 1. Amma bizə dediyinə görə x fərqlidir 1-dən. O zaman biz başqa cür bu sualı başqa tərəfdən yanaşmalıyıq bu suala. Gəlin necə yanaşaq? Gəlin biz birinci bu verilən ifadəni vuruqlara ayırmağa çalışaq. Bax, x üstü 5 çıxaq. 1 üstü 5 yaza bilərəm də mən 1-i. Onsuz 1-in istənilən dərəcəsi elə 1-i verir. O zaman x üstü 5 çıxaq, 1 üstü 5 yazsam bunu və belə bir düstur da var ki, x üstü n çıxaq, y üstü n bərabərdir. X çıxılsın y vuraq. X üzərində n çıxaq 1, üzərinə gəlinsin. X üzərində n çıxaq 2, üzərinə gəlinsin. X üzərində n çıxalsın 3, üstə gəl, nöqtə. Üzərinə gəlinsin. X üzərində n çıxaq n. X üzərində n çıxaq n bizə x üzərində 0 verir. O da 1 deməkdir də. Bu da olsun, üzərinə gəlinsin 1. Bax, bu şəkildə. İndi yenə də, bax, mən bu x üstü 5, daha doğrusu belə, bu niyə belə oldu? Belə yazaq ki, x üstü 5 çıxaq 1-i mən belə yaza bilərəm də. X çıxılsın 1. Bax, bu qayda, bu düstura əsasən. Vurulsun. X üzərində n nədir? Bax, burada bir şey qeyd edeyim ki, n bərabərdir bizdə 5-ə. N bərabərdir 5-ə. N çıx 1, 5 çıxılsın 1, üzərinə gəlinsin x üstündə, n çıx 2, 5 çıxılsın 2, üstə gələk x üstündə, n çıxaq 3, 5 çıxılsın 3. 5 çıxılsın 3 nə eləyəcək? 5 çıxılsın 3 eləyəcək 2. Üzərinə gəlsin x üstündə 5 çıxaq 4, 1. Üstə gəlsin x üstündə 5 çıxaq 5 eləyir, x üstü 0, o da eləyir 1. Bax, bu şəkildə. İndi nə olacaq? Olacaq x çıxaq 1, x üstü 4, üzərinə gəlsin x kubu plus x kvadratı, üzərinə gəlsin x plus 1. Bərabərdir nəyə? Bərabərdir 0-a. Və bir şey də deyim ki, bu tənliyin 5 kökü olacaq. Çünki niyə? Dərəcə 5 olduğuna görə bu tənliyin 5 kökü olacaq. Lakin 4-ün istifadə eləyəcəm, 1-in yox. O biri də niyə görə yox? Çünki mənə şərtdə verib ki, x fərqlidir nədən? X fərqlidir 1-dən. X-in bir qiyməti bizim kökümüzü ödəyir. Amma götürməyəcəm. Çünki şərtdə deyib ki, x fərqlidir 1-dən. Ona görə yəni götürməyəcəm. Gəlin, belə eləyək. Bu tənliyi həll eləyək. X minus 1-i 0-a bərabər eləmirəm. Bu ifadəni mən 0-a bərabər eləyirəm. X üzəri 4, üzərinə gəlsin x kubu plus x kvadratı plus x plus 1. Bərabər deyirəm 0-a. Yaxşı olar ki, hər tərəfi bölək x kvadratına. X üstü 4 bölünsün x kvadratı, üzərinə gəlsin x kubu bölünsün x kvadratı plus x kvadratı bölünsün x kvadratı, üzərinə gəlsin x bölək x kvadratı plus 1 bölünsün x kvadratı bərabərdir 0 bölünsün x-in kvadratı. Nə eləyəcək? Eləyəcək x kvadratı, üzərinə gəlinsin nə? Üzərinə gəlinsin x, üstə gələk 1, üzərinə gəlinsin 1 böl x kvadratı plus 1 böl x bərabərdir 0-a. Bu şəkildə yazıram.
Və biraz sadələşdirsəm x kvadratı üzərinə gəlsin 1 bölü x kvadratın bunun yanında yazıram. Üstə gəl x plus 1 bölü x üzərinə gəlsin 1 bərabərdir 0. Bu belə qalsın. İndi mən burada fikir verirəm ki, bax bu ifadə elə bir nəsə bir müxtəsəri bizə xatırladır. Və biz bu ifadədən necə müxtəsər ala bilərik? Biz bilirik ki, nəyi bilirik? X üzərinə gəlinsin 1 bölü x-in mötərizə kvadratı bərabər olur nəyə? Bərabər olur birincinin kvadratı üzərinə gəlsin ikincinin kvadratı üzərinə gəlsin birincinin ikinci hasilin 2 misli. Yəni 2 vuraq 1 bölü x vuraq x-dan. X-lar gedəcək, qalacaq nə? Qalacaq 2. Qalacaq 2. Aha, oldu 2. Deməli. Bax, elə görürəm ki, bu ifadə burada var. Ona görə mən bunu belə yaza bilərəm ki, x üzərinə gəlsin 1 bölü x-in mötərizə kvadratı çıxılsın 2 şəklində. Çünki niyə burada üstəgəl 2 var? Eyniləşmə olsun deyə. Vəssalam. Üzərinə gəlsin x plus 1 bölək x plus 1 bərabər olsun 0-a. Bərabər olsun 0-a. İndi nə eləyirik? Biraz da sadələşdirək. X üzərinə gəlinsin 1 bölü x-in kvadratı plus x üstə gələk 1 bölü x mənfi 2 üstə gəl 1. Nə eləyir? Mənfi 1. Çıxaq 1 bərabərdir 0-a. Bərabərdir 0-a. Nə gözəl. Bunu da belə eləyək. Yaxşı olar ki, x üzərinə gəlinsin 1 bölü x-a. Biz bir m deyək. Bu m olsun. İndi nə olacaq? Olar deməli m-in kvadratı üzərinə gəlinsin m çıxaq 1 bərabər olsun 0-a. Bərabər olsun 0-a. Bu oldu belə. İndi gəlin bax bu tənliyi həll eləyək aşağıda. Bu tənliyi də diskriminatla. Diskriminat bərabərdir. B kvadratı 1-in kvadratı 1. Çıxaq 4 AC. 4 vuraq mənfi 1. Bu eləyir nə? Diskriminat eləyir kvadrat kök altında 5. Deməli M1 bərabərdir. Mənfi B. Mənfi B nə eləyir? Mənfi 1 üzərinə gəlinsin kök altında 5 bölünsün 2. Bu oldu M1. M2 bərabərdir. Mənfi 1 çıxaq kvadrat kök altında 5 bölünsün 2. Bu oldu belə. Mən nəyə M demişdim? Mən x üzərinə gəlsin 1 bölünsün x-a M demişdim. Deməli x üzərinə gəlinsin x 1 bölü x bərabər imiş m-ə. M-i nə tapdım? M-in birinci qiyməti. Mənfi 1 üzərinə gəlsin kvadrat kök altında 5 bölünsün 2 tapdım. İndi gəlin bax bu tənliyi həll eləyək. Gəlin hər tərəfi vuraq 2-yə. 2-yə vursam olacaq 2x üzərinə gəlinsin 2 bölünsün x bərabərdir. Mənfi 1 üzərinə gəlinsin kvadrat kök altında 5. 2x gəlin bu ifadəni keçirdək sol tərəfə. Olacaq üzərinə gəlinsin 1 çıxaq kök 5 üstə gəl 2 bölünsün x bərabər olsun 0-a. Hər tərəfi gəl x-a vuraq. Olacaq 2x-in kvadratı üzərinə gəlinsin 1 çıxaq kök 5 x 1 çıxaq kvadrat kök 5 x üstə gəlinsin 2 bərabər olur 0-a. Gəlin bu tənliyi həll eləyək. Diskriminat bərabər olacaq. B kvadratı 1 çıxaq kvadrat kök altında 5-in kvadratı çıxılsın 4 AC. 4 vuraq, 2 vuraq, 2. Eləyir nə? 16. Çıxaq 16. Bərabər olur nə? Deməli, buradan.
1 üzərinə gəlinsin. İfadəni sadələşdirirəm. 1 üzərinə gəlinsin 5. Çıxaq 2 kök 5 çıxılsın 16. Bu eləyir nə? Bu eləyir mənfi 2 kök 5 çıxaq 10. Bax fikir ver, fikir ver. Diskriminat kiçik oldu 0-dan. Diskriminat kiçik oldusa 0-dan. Deməli bu tənliyin 2 həqiqi kök yox, 2 xəyali kök, yəni kompleks kök olacaq. İndi gəlin o kökləri tapaq. Deməli indi x1 bərabər olacaq mənfi b. B nə idi? Bax b fikir ver, bax bu idi. 1 minus kök 5. 1 minus kök 5. Mənfi b. Yəni mənfi 1 üzərinə gəlinsin kök altda 5. Çıxılsın kök altda diskriminat. Kök altda mənfi 2 kök 5. Mənfi 2 kök 5 çıxılsın 10. Mənfi 2 kök 5 çıxılsın 10. Bölünsün olacaq nə? 4. Axı diskriminat mənfidir. Kökün altı mənfi eləyir. Kökün altın mənfidən azad eləmək üçün mən bunu belə yazıram. Yazıram ki, yaza bilirəm də daha doğrusu. 10 çıxılsın 2 kök altında 5, bir də vuraq i. Bax bu şəkildə bunu yaza bilirəm. Deməli x1 oldu bu. x1 artıq tapdıq. x1 tapıldı. Yəni bunun bax bu x üstü 5, x üstü 5 çıxılsın bir tənliyinin artıq bir kökün tapdım mən. İkinci kökü bax belə olacaq. İkinci kökü belə olacaq. x2 bərabər olacaq. Mənfi 1 üzərinə gəlinsin kök altda 5, üzərinə gəlinsin kök altında 10 çıxaq 2 kök 5 i 2 kök 5 i kökün altında deyil. I kökdən xaricdir. 2 kök 5 i. Bölünsün olacaq nə? 4. Bu bizim oldu ikinci kökümüz. İndi üçüncü kök. 3 və 4-ü tapaq. 3 və 4 də bax m-in ikinci qiyməti mənfi 1 çıxaq kök 5 bölünsün 2 ilə tapacam. Deməli x üzərinə gəlinsin 1 bölü x bizdə nəyə bərabər idi? Bizdə bərabər idi. Mənfi 1 çıxaq kök 5 bölünsün 2 idi. Gəlin hər tərəfi 2-yə vuraq. 2-yə vursam nə olacaq? Olacaq 2x üzərinə gəlinsin 2 bölünsün x bərabər olacaq. Mənfi 1 çıxaq kvadrat kök altda 5-ə. 2x bunları yenə keçirdirəm sol tərəfə. Olacaq üzərinə gəlinsin 1 plus kök 5 üstə gəl 2 bölünsün x bərabər olacaq 0-a. Hər tərəfi x-a vursam 2x-in kvadratı üzərinə gəlinsin 1 plus kök 5 x üzərinə gəlinsin 2 bərabər olur 0-a. İndi gəlin bunun köklərini araşdıraq. Bunun diskriminatı nə olacaq? Bunun diskriminatı bərabər olacaq. 1 plus kvadrat kök altında 5-in mötərəzə kvadratı çıxılsın 4ac edilir 16. Bu nə eləyəcək? Bu eləyəcək 1 üstə gələk 5 üzərinə gəlinsin 2 kök 5 çıxaq 16. Və bu da eləyəcək nə? 2 kök 5 çıxılsın 10. 2 kök 5 çıxılsın 10 ifadəsi də bax yenə fikir ver, diskriminant kiçik olur 0-dan. Kiçik olursa 0-dan. Deməli bunun 3-cü və 4-cü kökü də kompleks kök olacaq. Aha. İndi buna baxaq, x3-ə baxaq. Deməli x3 nə olacaq? x3 bərabər olacaq mənfi b. Mənfi b nə eləyəcək? Mənfi 1. B hanı? B budur da, bax. B budur. Mənfi 1 çıxaq kök 5. Mənfi 1 çıxılsın kök altında 5 üzərinə gəlinsin. Kök altda diskriminat 2 kök 5 çıxaq 10. Mənfi elədiyinə görə yanına bir i atıram ki, onu müsbət eləsin. Bölünsün 4. Bu oldu x3. Yəni x3-cü kökümüz bu oldu. x4 də ki bərabər olacaq mənfi 1 çıxaq kvadrat kök altında 5
Çıxılsın kvadrat kök altında 2 kök 5 çıxaq 10 i bölünsün nə? Bölünsün 4. Bölünsün 4. Bax bu şəkildə. Bu şəkildə. Bu da oldu bizim sualın cavabı. Bizim sualın cavabı. Deməli köklər nə oldu? Kökləri qeyd eləyək. X1 bax bu oldu. X1 budur. X1 bax budur. X2 bu. X3 və X4-dəki bax bunlar oldu. X3 bu da X4. Bax bu şəkildə. Neçə kök tapdım? 4 kök tapdım. Bəs mən sualın əvvəlində demişdim ki, bunun 5 kök olacaq. 5-ci hanı? 5-cini tapmadıq ki, 5-ci də bilirəm də X5 də bərabərdir 1-ə. X5 də bərabərdir 1-ə. Ona görə bunu yazmadım ki, bizdə sualda deyir ki, X fərqlidir 1-dən. X fərqlidir 1-dən. Yazmasaydı. Sualda bax bunu yazmasaydı, X fərqlidir 1-dən. Mən bir cavabını da götürüb sualı bitirə bilərdim. Belə, yəni sualın cavabı oldu bu. X1, X2, X3 və X4. Bu şəkildə. Oldu, sağ olun.